Ehmalca bunun dərisini çıxaracaq. Və istidir, əllərinizi yandırmayasınız. Zaten pişir, görürsünüz. Ən yaxşısı o qalsın biraz soyusun, ki əlinizi yandırmasın. Mən də öyrəşmişəm. Mən soyaram da, mənim də əlim yanmır. Siz biraz səbr edin. Toyuğun da döşünü gördüyünüz kimi. Biraz sarı mənə daşqa verən suyunu. Değişim oldu. Bunu saxlayacağım, indi axırda görəcəksiniz niyə görə. Sırf yalnız bu. Əlcə giyinə bilərsiniz, bir dənə də ayrı qab götürün zəhmət olmasa, təmiz qab, təmizlənmiş olar. Sümüklər üçün, təmiz qab üçün, zəhmət olmasa.